Bəli, təsir dairəsi 6 aydır. Çünki Nargilə deyir ki, 6 ay öncə mən evi tərk etmişəm. 6 aydır ailəsi tərəfindən axtarılan Nargiləni 2 gündür deyil mi burada əyləşmişdiniz? 2 günün sonunda tapdı. Xatırlayırsınızsa dünən mən demişdim ki, Nargilə, mən sənin izindəyəm, yaxınındayım. Və sən bir də gözünü açacaqsan ki, mən sənin yanındayım. Bugün Nargilə bizim səsimizə yuxudan oyandı. Və gözlərini açanda bizi qapısında gördü. Və bizimlə birlikdə bura gəldi. Diqqətli tamaşaçı neçə gündür baş verənləri yaxşı xatırlayır. Amma mən sizə demək istəyirəm ki, belə həyat hekayəsi olmayıb. Bir qızın körpəlikdən başına nələr gələ bilərmiş ilahi? Bu qız necə çəkib bunları bugünə kimi? Bu qız necə gəlib buna kimi? Bu qızın başına nə oyunlar açılıb, hələ planda nələr var imiş? Bunları bilib qaçıb. Bayaqdan Sayalı xanımla Nərman kişinin gözü elə monitordadır. Nə göstərəcəyik, nə verəcəyik? Sizə diqqət monitora deyirəm yenə, çünki onu hardan tapdığımızı göstəririk. Necəsən? Sən axtarırıq, xəbərin var. Bilirəm. Bilirsən? Bəs niyə çıxmırsan ortalığa, niyə zəng eləmirsən? Çıxmıram. Niyə? Əziyyət alınır ona görə. Başlayın, üzülürsün, qapıda gözləyirəm. Onlar içəri girəsin. İçəri girək? Bəli. Olar. Amma biz istəyirik ki, sən apar. Gedək. Lalə xanımla görüş, danış, başına gələnləri dinəm. Xəbərin var, uşaqlar uşaq evindədir. Hərəsi bir uşaq evindədir. Bilirəm, nərəldir. Əgər onlar üçün darxırsansa, onları da sənin üçün geri qaytaraq. Dayının yanına getirməkdənsə, bura yaxşıdır. Dayının yanına getirməkdənsə. Ev kafeyini demirəm. Balalarımı xoşbəxtli həyatı qaytarsanız, o yaxşıdır. Xəstəlikdən əsar alamət yoxdur orada. Buynuzları olmalıdır, xəstəlikdə necə olur? Sağlam görünür. Sağlam görünür. Nargilə artıq Xəzər TV-dədir və studiyamıza gəlir.